Hər vaxtınız xeyir olsun dostlar. Hər birinizi növbəti videomda xoş gördüm. Həmişəki kimi sizi salamlayan mənəm, müəlliminiz Sevinç İntiqam qızı. Birinci sinif riyazət dərsliyinin ikinci hissəsinə aid növbəti video dərsini dərsimizi çəkmək üçün, sizə təqdim etmək üçün qarşınızdayam. Bugün də dərsliyimizin 9-cu səhifəsində yer alan tapşırıqları sizin üçün izah edəcəyim. Müstəqil iş bölməsi və məsələ həlli bölməsi ilə tapşırıqlarımızın izahına başlayırıq. Birinci tapşırıqda deyilir. Verilmiş hansı əşyalar kub formasındadır? Bilirik ki, kub forması bir üzü kvadrata bənziyən, çoxlu üzləri olan həndəsi fiqurdur. Onun 6 üzü var. Çoxlu tili, dərinliyi, hündürlüyü olan 3 ölçülü fəza fiqurudur dostlar. Kubik Rubik deyilən oyun aləti, zəka oyunu aləti kub formasındadır dostlar. Hədiyə qutusu, o da kub formasındadır. Verilən təsvirlərin içində sadəcə bu ikisi kub formasındadır. Digərləri isə kuboid formasında olan əşyalardır. İkinci tapşırığa diqqət yetirək. Rənglənmiş xanalardakı fiqurların adını söyləyin. Hər sırada həmin fiqura uyğun olmayan əşyaları göstərin. Birinci ilə başlayaq. Birinci rənglənmiş xanadakı fiqurumuzun adı kubdur. Onun sırasında olanlardan top və yenil ağacının bəzəyi kub formasında deyil. Bu ikisinin üstündən xətt çəkirik. Bu sırada ona bənziyən yeganə forma hərif kubudur dostlar. Hərif kubu. Üzərində çoxlu hərflərin yer aldığı kub oyuncaqdır. İkinci sırada yer alan həndəsi fiqurumuz konusdur. Konusa bənziyən bu sırada buz parçası deyil və kitab da deyil. Buz parçası və kitab konus formasında deyil. Konus formasında olan yeganə əşyamız üzərində rəngarəng hissələr olan konusa bənzər ucu şiş halda yığılmış bir-birindən ölçü ilə kiçik olan kiçik halqalardan ibarət bir oyuncaqdır. Növbəti həndəsi fiqurumuzun adı kürədir. Kürəyə bənzəməyən aşağıdakı əşyalar hansılardır? Gördüyünüz kimi bu əşyamız kürəyə bənzəmir. Bu partilərdə taxdığımız papaqdır. Və digəri kiçik şokolad parçaları kürəyə bənzəmir. Kürəyə bənzəyən, yəni bunları üzərindən xətt çəkirik. Kürəyə bənzər yeganə əşyamız, təsvir olunan əşya topdur. Silindir forması. Silindir iki oturacaq olan kənarları hamar şəkildə olmuş həndəsi fiqurdur. Üç ölçülü fəza fiqurudur dostlar. Silindirə oxşamayan fiqur hansıdır? Şaxta baba papağı silindirə oxşamır. Kitab silindirə oxşamır. Silindirə oxşayan fənərdir. Fənərin forması silindiri xatırladır dostlar. Davam edirik. Kuboid, düzbucaqlı paralelepiped, düzbucaqlı prizma dediyimiz həndəsi fiqur. Siz bunu kuboid deyə öyrənirsiniz. Kuboidə bənzəməyən həndəsi fiqurlar iki dənədir. Biri bu qutu, dəmir qutu. Digəri isə kürə formasında olan top. Bunlar kuboidə bənzəmirlər. Ortadakı əşyamız isə kuboidə bənzəyən yeganə əşyadır. Üçüncü tapşırıqla davam edək dostlar. Soldakı fiqurların hər birinə sağdakı fiqurlardan oxşar olanı müəyyən edin. Solda 3 ölçülü fiqurlar, yəni fəza fiqurları, sağda isə 2 ölçülü fiqurlar, yəni müstəvi fiqurları təsvir olunmuşdur dostlar. Bunlardan bunlara bənzəyənləri bir-biri ilə birləşdirəcəyik. Kürə. Kürə formasında olan fəza fiquru müstəvi fiqurlarından dairəyə bənzəyir. Kürə ilə dairəni birləşdiririk. Kub. Kub formasında olan fəza fiquru müstəvi fiqurlardan olan kvadrata bənzəyir. Kubun hər üzü kvadrat formasındadır dostlar. Konus. Konusa uzaqdan baxanda, fəza fiquru olaraq uzaqdan baxdığında müstəvi fiqurlardan üç bucağı xatırlayırıq dostlar. Diqqət etsəniz, konusla üç bucaqlı bir-birinə sanki bənzəyir. Digəri kuboiddir. Kuboid isə hər üzü dördüsü düzbucaqlı formasında olan həndəsi fəza fiqurudur. Üç ölçülü fəza fiqurudur. Üç ölçülü fiqurlardan iki ölçülü fiqurlar olan düzbucaqlıya bənziyir dostlar. Bunları da bu şəkildə birləşdiririk. Davam edirik dördüncü tapşırığımız məsələ həlli ilə dostlar. Şəklə hansı fiqurlar əlavə oluna bilər? Hər misalın cavabına uyğun nömrəli fiqurun adını söyləyin. Gəlin, fiquru hesablayaq. Fiqurun üzərində verilən misalları hesablayaq.
4 üstəgəl 2 6-ya bərabərdir. 6 6-ya uyğun olan isə buradakı qırmızı rəngdə konus formasında olan fiqurdur. Şəklə hansı fiqurlar əlavə oluna bilər deyə bizdən soruşur. Eyni zamanda hər misalın cavabına uyğun nömrəli fiqurun adını söyləyin deyir. Buradan 6 əldə etdik. O zaman 6 rəqəmli nömrəli fiquru, yəni konusu deməliyik. Baxaq digərinə. 9 çıx 4. 9-dan 4-ünü çıxanda 9-u 4 ədəd azaldanda 5 alınır. Verilən ədədlərdən 5-i burada konusun üzərində çəkilmiş 5 rəqəmidir. Bu fiqurun üzərində 5 çəkilimi yazılmış fiqurun adı konusdur dostlar. 9 çıx 3. 9-dan 3-ünü çıxanda 6-ya bərabər olur. 6 isə digər papağın üzərində, konusun üzərində təsvir olunmuşdur. 6 buradakı silindirin üzərinə yerləşdiriləcək ədəddir. Daha sonra 5 üstəgəl 5. 5 üstəgəl 5 10-a bərabərdir. Üzərində 10 olan həndəsi fiqur, fəza fiquru 10 olan yazılıb kuboiddir. Kuboid isə 10 rəqəmini üzərində daşıyan fiqurdur. Onu isə bura gətiririk. Deməli, bu fiqurların içindən 10 yazılan kuboidi 5 üstəgəl 5 misalının ox işarəsi ilə göstərildiyi yerə, 5 yazılan konusu ortadakı silindirin üzərinə, yəni 9 çıx 4 misalının cavabı olaraq bunun üzərinə, 6 yazılan konusu 4 üstəgəl 2 misalının cavabı olaraq buradakı sarı silindirin üzərinə, digər 6 yazılan konusu isə 9 çıx 3 misalının cavabı olan digər silindirin üstünə əlavə edə bilirik. Və beləliklə 9-cu səhifədəki tapşırıqları da yekunlaşdırırıq dostlar. Növbəti dərsimizdə biz 1-ci sinif riyaziyyat dərsliyinin 2-ci hissəsinə aid olan 10-cu səhifənin tapşırıqlarını izah edəcəyik dostlar. Eyni zamanda 1-ci sinif Azərbaycan dili dərslərini də izləmək istəyirsinizsə, kanalımızdakı videolar bölməsinə göz ata bilərsiniz. Nəzərdən keçirin videolar bölməsini həm Azərbaycan dili, həm də riyaziyyat dərsləri olmaqla dərslərimizi izləyin, dostlarınızla paylaşın, təklif xahiş iradlarınızı yazın, sosial şəbəkə hesablarınızla paylaşaraq daha çox insanın bizim kanalımızdan xəbərdar olmasına kömək ola bilərsiniz. Və yenə deyirəm, təklif, xahiş və iradlarınızı gözləyirik. Növbəti dərsimizə qədər özünüzdən müğayyət olun. Hələlik!